Sümeyna'da bilirsen mi? Küsmey. Küsmey dürüstüydü. Uşağcadı. Ve buna göre saftı. Yalansızdı. Küsmey. Küsmey seni sevmeydi. El çekmemeydi. Beni ifade edir küsmey. Hirslendim ama... Ama buradayım. Getmirəm. Gedə bilmirəm. Küsmək nazlanmaqdır. Yaxın hiss eləməkdir. Mənim üçün dəyərlisən deməkdir. Küsmək sevdiyini söylə deməkdir. Artıq anla deməkdir. Küsmək ümiddir. Bəlkələri yox eləməkdir, əmin olmaqdır. Deyəcəyim odur ki, deyəcəyim odur ki, mən səndən küstüm.